Deyimci fəsil. Xudora bəçim bu xunyo soxta. Xudora və əməl burada ecos çora dünya ilə və bidənişirəni umun bədirənim ki, Xudo qi qüdrətliyi və ü hər çi ilə çiləm dırız soxtana qöydə ilə bıstan. Umun zistə möcüzəliyə dünya muna yetə ki Xudo mudunu bə əməl vurdu. Müqəddəsə kitab bafan ki, Xudo bə ye vaxt və hər göyü hısdır. Xudo hər çi ilə bıstan və bu sər baftoran Xudo həttə və ağılmun bilə düşüncə honaş bustan. Xudo hər çi ilə bəməl və bordan görəsi, hər çi ilə səhibi ü xışdan hesab bəvirən. Tıye şiçili biçəşirəni un şiçil antıyı. Ə taxta, ə çoğəz, ə porça, yeçi dırız bu soxtəni ü antı bəviran. Və görə ki, ürəti dırız soxtu. Və Xudo iş in çinini. Hər çi ilə Xudo bəməl vurdu. Və görə iş ihon a həmmeyi əni hesab bəviran. Dəniş və görə iş bax Xudo həmiş rəb cüftürə bəviran. İn sxana mənöyi ü ki, Xudo bəməl vurdu hər çi ilə podşohi, yoyi səhibi. Xudo inə bəməl vurdu və çinin inə səhibi ü xıştani. Müqəddəs kitab bemun bafan ki, Xudo qi xubi və qi miloyimi. Sodəcə Xudora bəməl vurdu və həmmə ənin gözələçihoni dəmiş. Xudo bütün gülhona isbi, yoyiş siyah mudumuz bəməl vurdu. Amma inə bücöyi ü, üşuna cürə və cürə rancon bəməl vurdu. Xudo xorumhonuş bəməl vurdəni, bu xoş namura dodiş mudunuz dora. Amma inə bücöyi ü, üşuna həmmə ilə dodlusu. Beşun çinin gözələ ətirhon do ki, balahonma. Ödömün dənişirə yetəçə pəh pəh bıstan cüftiran. Xudo bə hər cür birə meyvə və çiçək və andıza və pılpıləçon ranc be səson do ki, Xudo bə hər cür birə meyvə və çiçək və andıza və pılpıləçon ranc be səson do ki, umun ihona əhəm meydin dunim həz ustoran. Xudo inə sox və görə ki, ü umuna bəqeyğumun mamunda. Xudo umuna qeb xostan. Həçinin iş müqəddəsə kitab bemun baxan ki, Xudovənd mu hər çi ilə və düzə qoyda usoxdan. Əzin xoş yumuran. Dəniş balahumma. Əgər yer səböhcəri avto bilişi, saruza bə müddəti nə dər o? İn umuna çan qədər çaşdırmış musuzu. Və bori ənin fikir sözün, vinin və gecə işmun, çan qədər qolma qol samboşu. Həbin görə iş xudu qoyda nohri və bəməl vurdu. Übə avto ye qoyda nuhu. Avto əsəbi dərmuran, şəncümiş bənişdan. İn qoyda dəyiş nə bəbinan, hər ruz dəst buduran. Xudo qoyda və qonum nuhu ki, hər çi bu qoyda xışdan, hücə buftunu. Dünya hüşrosta axın xışdana bö buftunu. Xudo be insanhon iş qoydahon nuhu ki, umun be firovona həyot zihin. Hərdən qoydahon və xoşmun namuran, ancaq dəniş balahonma, yoğurluğa pöyün və xub fikir sözün. Qoydahon naambız, zistə dünya çinəmınbız. Sürətə kəm söz, raha hərəkət honi. Qışın forhon naambız, unca tıyış nasan budur ki, raha ki xətösüzün bu giləşdan. Hər kəs kəşboş mumu, dulxorunbuz. Onu və qoyda naambız, həyat iş çətin və bəzir xətösan munu. Xudo bemun hər çiyirə ən xub dunusda qoydahın xuşdan nuhri. Übustan ki, hər çiyi və qoydu xışdan bəvirəni, umuniş xuşbax bəvirəni. Xudo umuna və qeyğumun bamunda. Xudora bəməl burada ki, komil bu. Umun ye çiyirə bu komil bafani, unca heç çiyirə nuxsoni nə bilə çirə bu nəzər mon bəciriftəni. İn bə hər cərdi ye xub birə çi. Xudo ye komilə dünyohi bəhəməl vurdu. Bö görə ki, Xudo xışdan işçinini. Ü komili. Xudora və çori heç vaxt əmmo nə bəviran. Xudora xuneyi komili. Bö səmohun cüftürə bəviran. Müqəddəs kitab bemon səmohuna qe gözəl biran ilə. Və boreyi xəbər buduran. Ürə vedaruni yer çareyi rafdə, dohoni birə, ye çələboğ ilə bö ımbu xünə soxdan. Boğa düz və mincəhi, ecozçor, təmiz və xətosuz və rohətəyə şəhri işinə soxda bilir. Və həmin şəhər heç çiyi xərob nə bəbiran və nə deyiş şeynə bəbiran. İn şəhər par-par bərq qızaran, dəniş ürək küçəhoni əqızıli. Şırına balahonma, bu səmohun nə noxuşihi, nə dərd qəm, nə deyiş mırdan. Onca əlö, təli və yo qaziriş namudunu yoxdan. Xərob və yo hərsənə ödəmihon unca namudunun zıstan. Həmin şəhərə böyük zısta görün, həmi, həmişə güftıran qədər xoşbaxtdır. Səmohuna heyrətliyə, musiqilə, sədohoni pur busoxdan. Unca birə heyvohoniş xota soxdeyi və qe mehribonun. Və səmohon be xisiran ehtiyoc nıstı. Unca toriçi və yo şöyüş nə bəviran, unca hər vaxt buz bəviran. Səmohun ye çomilə göyü, unca çomilə insohun, çomilə mələkon və çomilə xudo biye göv bəzistanun. İn çunun ecozçor ki, və sıxan inə çətin ımbır təsvir soxdan. Balahonma, bəpşö çemişmun biyorun ki, bəpşö işmun və səmohun dənişirana imkoni və əməl vorda bilir. İşmun dunusda unca çiləmi, İnə çilən mudunin ifoda soxdan.